Prezident İlham Əliyevin imzaladığı vergi məcəlləsində dəyişiklik edilməsi haqqında qanuna əsasən Vətən müharibəsi qəhrəmanlarına gəlir vergisi üzrə əlavə güzəştlər edilib. Dəyişikliyə görə Vətən müharibəsi qəhrəmanlarının 400 manata qədər ki əmək haqları gəlir vergisindən azad olunub. Belə ki, qanun qüvvəyə mindikdən sonraki dövrdə Azərbaycan Respublikasının Vətən müharibəsinin qəhrəmanlarının aylıq muzdur fəaliyyətdən əldə etdikləri gəlirlərə münasibətdə Vergi məcəlləsinin 102.1.6-cı maddəsində nəzərdə tutulmuş vergi güzəşti ilə yanaşı əlavə olaraq 400 manat məbləğində də gəlirə güzəşt müəyyən edilmişdir. Qeyd etmək lazımdır ki, Vətən müharibəsinin qəhrəmanlarına verilən bu güzəşt məbləği vergi məcəlləsində muzlu fəaliyyətdən əldə edilən gəlirlərə münasibətdə tətbiq edilən ən böyük vergi güzəştlərindən biridir. Hazırda Vətən müharibəsi qəhrəmanlarının bir qismi əmək fəaliyyətini davam etdirirlər. Bu baxımdan son dəyişiklik dövlət və neft sektorunda çalışan bu şəxslərin muzlu işdən gəlirləri üzrə vergi yükünün azalmasına gətirib çıxaracaq.